Dunlop. Cərməsini ödəməyən sürücülərə qarşı sərt tədbirlərə başlanıb. Yol patrul xidmətində quraşdırılan xüsusi cihazlar vasitəsilə cərməni ödəməyən sürücülər barəsində iPatrol vasitəsilə məlumatlar bu sistemə yüklənilir və həmin məlumatlar dövlət yol polisinə aşkarlandıqdan sonra həmin avtomobillər saxlanaraq cərmə meydançasına aparılır. 4 ədəd elektron protokolunuz var və 1 ədəd də 2 aydan çox ödənilməyən cərməniz var. Sizin maşınınızda deməli 5 dənə avtomatik rejimdə saxlanılsın MMX-lar var, radarlar var və bir dənə də duracağa yerləşdirilsin var. Maşınınız duracağa təmin olunacaq. Araş, niyə ödəməmişsiniz? Dediyim ki, mən xəbərim yox idi. Bu zabit yanlışdır, çünki 5 gün bundan qabaq məni Aznefinin qurğunda saxladılar. Yoxladılar, yox, səhv düşüb. Orada ola bilər ye və yaxud nömrədə yanlışlıq var. Cərməsi var? Bəli, 2 aydan çox ödənilməyən cərməsi var. Bədən sənədləri yoxlama zamanı məlum oldu ki, sürücünün etibarnaməsi yoxdur. Avtomobili etibarnaməsiz idarə eləyir. Cərmələrinizi niyə ödəmirsiniz? O, hepsini yaddan çıxıb. Ödənməyib ödəyətdə. Onun əlaqədə avtomaşın duracağına təmin olunmalıdır. Bəs indiyə qədər niyə ödəməmiz? Bilməmişik. Sürücülərin bax əksəriyyəti deyir ki, onlara bildirişlər gəlmir də, məlumatlar olmur. Bu nə ilə əlaqədardır? Hər bir düşən cərimə borcu yol patrulu şöbəsi tərəfindən məktubla ünvanlanır və sürücülər də qeydiyyatda olduğu ünvanda bəziləri yaşamadığına görə ola bilsin, onların da məlumatı olmur. Qanunvericiliyə əsasən cərimə bir aya ödənmədikdə üzərinə faiz gəlir. 2 ay keçirsə avtomobilin saxlanılması barədə qərar çıxarılır. 3 ay müddətində ödənilmədikdə isə avtomobil cərimə meydançasına aparılmaqla yanaşı xətanı törətmiş şəxsin sürücülük hüququ 6 ay müddətinə məhdudlaşdırılır. Bir mənalı olaraq sükan arxasında olanlar müxtəlif bəhanələr irəli sürsələr də bu söylənilənlər sürücüləri məsuliyyətdən azad etmir. Bakı şəhər üzrə minə yaxın sürücü aşkarlanaraq məsuliyyətə cəlb edilib. Hal-hazırda isə Səbal rayon ərazisində keçirilən, yəni səhər saatlarından bu vaxta keçirilən tədbirlər zamanı 100-ə yaxın nəqliyyat vasitəsi aşkarlanıb və sürücüləri barəsində təsirli tədbirlər görülüb. Piyadaların da cərmələrdən yayılması aidiyyatı orqanların nəzarət tədbirlərini gücləndirməyə vadar edib. Onların fəaliyyət göstərdiyi iş yerlərinə və ya təhsil aldığı müəssisələrə də tərəfimizdən məlumat verilir. Yəni, müxtəlif qanunvericilikdə nəzərdə tutulmuş tədbirlər həyata keçirməklə cərmələrin ödənilməsi baş tutacaqdır. Cərmələrini ödəməyənlərə qarşı analoji reydlər qarşıdakı günlərdə də davam etdiriləcək. Ayşə İsazadə, Fərid Əlizadə, Bakı. Salyanda ağır yol nəqliyyat hadisəsi baş verib. Qəzada bir nəfər ölüb, 4 nəfərsə xəsarət alıb. Hadisə bu